Sən bu Qurana bir qəşəh bax. Mənim bəhsim burdadır, ölüdü keçdim bura. Allah Quranda buyuruyor. Əgər istəyirsiniz bir Quranla ölü dirildəsiniz. Əgər bir Quran istəyirsiniz onunla tək yolu ərz eləyəsiniz. Bakıda olasan nahar namazı Kərbəlada qılasan. Əgər bir Quran istəyirsən dağı yerindən tərpədəsən. İstəyirsən ayəsini oxuyayım. Vəlo ənnə Quranən suyyirət bihil cibab. Au quttaat bihil ard. Au kullime bihil mauta. O bu Quran. Hər kəsin sinəsində bu Quran var. Öyle diriltmek ona ne çətinliği var. Bəlhü və ayatun bəyinat fi sudurillezine utul el. Allah öyle biz bu Qurani bir dəniz sinəsində qoymuşuq. O sinəsində düşənlər bu Quranla ne eləyə bilməz? Qoy bir dənə də qissə deyim. Dünənki bəhsin dalını tutacağım. Çıxdım qırağa. İmam-ı Baqir ağa Mədinədə mənbərə çıxıb danışıq. Tamam əshab əyləşiblər. Amma bir dənə rəcul Şami gəlir. Şam əhlidir. Şam əhli xırtdaya incən doludur çiğnə ilə əhli beytə. Şamda birinin adı Əli olsaydı düşərdilər dalına. Ki bunun adı niyə Əlik? Baxdı gördü bu əzəb danışıq. Bugün qulaq astı. Sabahları cinə qulaq astı. Bir gün cinə qulaq astı. Gəldi qabağa bir gün dedi. Dedi mən sizin şiyələrdən deyirəm ha. Amma görürəm qəşəh danışıqsan qulaq astı. Həzrət Hesrat demədi. 5 gün keçdi. Biri gəldi dedi ağa bu Rəcül-i Şami ölüb. Vəsiyyət eləyib mənim namazımı İmam-ı Baqir qılacaq. Həzrət ürdü şayət iştibah eləyirsən, ölmək bəlkə. Qoy 2 rəkat namaz qılım, gedək. 2 rəkat namaz qıldı, getdi. Qapını açdılar. O qapıdakı, o evdəki cənazə var idi. Onun qapısını açsayın, bu Rəcül-i Şami özün tozladı Həzrətin ayaqlarına. Dedi, ağa, indi bildim. Sizin hükumətiniz har incan nafizdir. Məni ölmüşdüm, məni aparaydılar. Əzab içində aparaydılar. Birdən dedilər, Məhəmməd ibn Əli razıdır. Məhəmməd ibn Əli razıdır. Qahi üzündən bir hicabı çəkib özünü göstərdib daha. Aha. Dedi, orada bildim, sizin hardadır, nüfuzuz. Qoy cinə deyim, ta bu Qurana qəşəh baxasan. Burada bəhs var Quranda, qoğadır. O da budur, Həzrət İmam-ı Sadıq ağanın məhzərində əban. Əban de İmam-ı Sadıqın məhzərində idim. Birdən qaçdı qabağa bir cavan dedi, ağa, mən xanımımdan gəlmişdim. Həccə, cavan, amma xanımım gəlib ölüb. Mən qərar idi, xanımımla həcc eləyəm. Gəlmişəm, xanımım ölüb. Həzrət ürdü, şayət iştibah eləyəsən. Get xanımın sorağına. Həzrət iki rəkət namaz qıldı. Əban dey, mövsəmi həcc idi. Ərafat idi sabahisi. Dedi, du gedək Ərafata. Getdik səhra-i Ərafata. Ərafədə bu cavan gəldi. Cavan gəldi qabağa, ta xanımının gözü düşdü İmam-ı Sadıqə. Dedi, bu ağa məni qaytardı. Bu ağa məni qaytardı. Bil kimlərin məclisində əyləşibsən. Ha? Harasındayım? Bu sözlərin harasında istibad eləyirsən? Aya İsa'nın ehya-i mutasında oxuyursan Qurandan, oradan danışın. Ya bu iki ixbar-ı qeybidən ondan danışım Quranla. Söz tuğlanı deyil. Soğuşuyam dünənki bəhsə. Zəhranın adlarım bəhs eləyir. Zəhranın adı Fatimə. Sual eləyirlər Zəhranın adı niyə qoyublar Fatimə? Həzrət ürdülə ənnənnas futimu ən mərifətəha. Sün mərdum Zəhranın mərifətin hərci qaça ağlı bəşər. Zəhranın mərifətinə çatar. Niyə bunlara deyilər? Qəşəhdə gəzələ bu bəhsən. Niyə bunlara deyilər? Əşbahi xəmsə. Qəşə örgəkdilər. Əşbahi xəmsə. Yəni 5 dənə qəraltı.
Biz Zəhradan qəraltı görürük. Biz Peyğəmbərdən qəraltı görürük. Ta hisar zamanı məkan var. Aya imkanı var Zəhra təcəlla tapa. Niyə dua da teydeysən Peyğəmbərin barəsində? Allahum mərzuqna mərzuqni ruyyata. İmamlar deyir. Allahum mərzuqni ruyyata. Allahum mərzuqni ruyyata. Allah qiyamətdə Peyğəmbəri bizə görsət. Niyə? Peyğəmbərə burada imkan təcəlli var idi. Zəhranı burada bir Peyğəmbər görmüşdü. Bir Əli görmüşdü. Əli qahi evdən dal-dalı çıxıq. Zəhranın sözündən sonra. Dal-dalı çıxıq gedir Peyğəmbərin məhzərinə. Peyğəmbər deyir, Əli, mən deyim nə ittifak düşdü ya sən deysən. Ənfiz, bax, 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 bax. Ənfiz, ma əmərət kəfautmə. Əli, hər nə Zəhra deyir, ənfiz. Bunu infaz elə, ma əmərət kəfautmə. Zəhra ahirətdə təcəlli tapı gəlir. Elə ki, məhşərə varıd olay, rivayət idi, Allah-u Teala burə yumun gözüsü. Aya, orada məhrəm, naməhrəm var. Məhrəm, naməhrəm, buranın deyir. Ahirətdə məhrəm, naməhrəm yoxdur. Niyə deyir yum gözüvik? Sün baxmalıdır. Sün Zəhra təcə, bu günə baxa biləyirsən. Bu günün şuasına gözün necə qamaşır. İmam-ı Sadiq ağa burdi, İnnəllaha xələqəha min nuru əzəməti. Anam Zəhrani Allah öz nurunun əzəmətindən xəlq eləyib. Aya imkanı Zəhraya baxmaq ki, Allahın əzəmətinin nurudur. Nə bu gün? Aya buna baxmaq olar. Bunların adını qoyublar. Əşbahı xəmsə. Bir qəraltı biz görürük. Bah, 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 bah. Həzrət Rəyv və həl tərvunə min fəzailinə. İlla əlifən qeyrə mətufə. Siz bizim fəzailimizdən nə biləyirsiniz? Bir dənə əlif bək. Əlif heç dəs nə xordədi. Əlif heç ona əl dəyməyib. Bax, əlifi götürərlər. Ərəb dilində o yanın əyərlər, bir yanın əyərlər. Altına nöqtə qoyar, olar B. Əlifi götürər, o yanı əyər, bir yanı əyər. Üstünə iki nöqtə qoyar, olar T. Əlifi götürər, yarı bölər, olar D. Əlifi götürər, yarı qatlar üstünə nöqtə qoyar, olar Z. Ha? Əlifi götürər, müvərrəb elər, olar R. Həzrət Rəy bizim fəzailimizdən bir əlif heç ona əl dəyməyib. Ondan sonra siz nə biləyirsiniz? Bəzi adam belə xiyal eləyik. Bəli, Həzrət-i Məsuminin barəsində Şəkkül Gəməl eləyib. Nə, qorxuyam burada bir sözlər. Bunlar məzahiri, örgəş bunu mənlə. Yer ola, fürsat ola bəhs edək. Bunlar məzahiri, lahəddiyi Həzrəti Haqqidir. Allahın adının məzhəri var. Tamam adlarının məzhəri var. Bir cümlə deyəm qiyamətdir. O da budur. Allahın bir adı Əl-Vahidul Mütəfərrid. Əl-Vahidul Mütəfərrid. Həzrəti Rəy Allahın bir adı var. Əl-Vahidul Mütəfərrid. Tək, ta yoxdur. Onun məzhəri nədir? Həzrəti Rəy və həvə nəhnu. Üzüq. Həzrət Rədi Əl-İmamu vahidu dəhri. İmam öz dəhrinin biridir. İçi olsa ki, imam olmaz. Xəstə olmayasın, yorulmayasan, bir dənə bir hədis deyəm, amma bu hədisin gətirin bilə. Söz bətər yerə keçdi. İstəyir, Həzrət Zəhradan danışaq vaxta zik idi. O da bu din. Cabir gəldi Həzrətə, izhar elədi, ağa, mənim vəzim xarabdır. Pıl istəyirdi. Həzrət dedi ki, pılım yoxdur. Əyləşdi. Biyaz çeşdi, Kumeyt-i şair gəldi. Kumeyt bir dənə şairdir, nə şair? Haşimiyyatı bunun kitabını oxu. Biləsən, Kumeyt kimdir? Kumeyt gəldi, dedi, aha, bir qəsidə demişəm. Hazırsan onu oxuyam, Həzrət dedi, oxu. Oxudu, Həzrət qulama dedi, bir dürrə getdi buna. Bir dürrə, yəni bir dənə bala torbadı, içi doludur, cümüşlə, dirhəmlə ya dinarla. Min dinar, min dirhəm gət qoy qabağına. Cabir də baxdı. Babı dedi, pul yoxdur, pul çıxdı. Dedi, ağa birin də demişəm, deyim, Həzrət dedi, de. Getdi, Həzrət dedi, bir dürrə də gətdi. Getdi, pəsturdan.